Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septim kanalındasınız və bu çoxdandır silmək istədiyim oyunun artıq 4-cü bölümünə xoş gəlmişsiniz. 2 dənə şey qeyd elədilər. 1. Şəhər o deyilmiş, o kənd imiş, düz deyirdim keçən bölüm. İkinci, bazada AKM var, AKM-i götür işlət, susturuculu zatlıdır. Və şəhər sən demə, bax o qabaqdaymış. Bəli, şəhərdə zdanyaların arasında... Nəysə, bazaya gedə bir dənə tez AKM götürək. Düş görmə. Deyən, ha, tuvalet kağızıdır o. Tuvalet kağızı, drabaj. Vso, indi AKM var bizdə, AK-100. AKM deyil, AK-100. AK-110? Nəysə də ondan. Niyə dəyişmir gülləni? Başa düşmədim. Bu işləmir. Niyə? Niyə? Bak güllə atmır. Nəysə AKM güllə atmır. Mən onu ağarım. Mənim problemim deyil. Qaldıq AKM-siz. Tank da işlətmək olmur heyif. Maşını orada saxladım hemen. Nəysə gedirik şəhərə. Şəhərdə mağaraların birində kriptovaluta uğruları var. Gedirik onları məhv eləyək. Mustafa getdik. Əziyyət çəkmə. Mən hardan bilərdim ki o şəhərdir, yəni şəhər buradadır da, yəni nə biləm, yəni əslində heç bir işarə də yox idi ki. Oy, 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 deyən, deyən, o, inək, deyən, nə baş verdi? Bəli, burada inəklər də ölümsüzdür. Bıyş. Ay, içinə bəlməz. Maşın partladı bəylər. Nəhlət şeytana, indi bunun hesabını yazacaqlar bizə. Ay bilə, inəklərin arasında çıxdım, indi çıxamıram. Yaxşı, şəhərə girmək ikinci cəhdimiz. Birinci cəhddə... Nə? Nə? Nə baş verir burada? Deyir, pul çantasını götür. Nə pul çantası, hala? Oyun sayaqlayır, əvvəlki missiya ilə bunu qatıb bir-birinə. Ekrandakı sarı işarələrə fikir verməyin da, yəni, harim məcbur orada yaranıb qalıb. Nəysə, şəhər buymuş. Bura gəlməliydik, burada haradasa mağara var. Bu nədir, LGBT oturacağı? Nəsə, mən belə baxıram, köy şəhərdən daha çox inkişaf eləmişdi. Bu, indi biraz nə bilməyə, fikir ver... Əv, oh, sən oradan çıxdın, ə? Mağara? Yox. Brat, bəlkə susmayasan, bəlkə kömək eləyəsən mənə. Mənə haradan tapın mağaranı burada? Haradadır mağara? Belə çıxır ki, burada deyilmiş mağara, yəni bu şəhərdə deyilmiş. Bəs haradadır? Əgər mağara şəhərdə olmalıdırsa, niyə tapa bilmədim mağaranı? Bəlkə buradadır, zavodun içində. Belə baxsaq, zavodu. Evin, şəhərin bir parçası kimi saya bilərik. Ona görə gəl düşək, gəzək görək. Zavod da deyil, zibir yandırma məntəqəsidir, maşın qayırmadır, nədir, başa kimi olmur. Bəlkə bütün bu zonanı şəhər nəzərdə tutub mənə burada soxur. Mən də bir dənə yerdə axtarıram. Bəlkə, nə mi, elektrik ağlıma gələn buradır bir də bura. Yəni, ağlıma gələn deyəndə gördüyüm şeylər buradır, bir də bura. O tərəfdə köy. Bu tərəfdə elektrik stansiyası. Deyən, sən mənə məzələnirsən indi. Mən bu sürətlə hesab satmayacam heç ara. Deyən, erməni sərhədinə çatdıq biz. Yox, Mustafa. Hafizə getdik. Hoppa. Biz indi erməni ərazisinə girdik. Bax, görürsünüz, sərhəd keçid zonasıdır. Sərhəd buraxılır. İyi, qaldıq burada. Samolot məzələ. Vertolot. Vertolota da minəmirik. Vertolot. Mustafa, bu nə poxuydu, çıxdik. Bir dən dur elə, belinə çıxım. Belinə çıxım, oradan da vertolota. Oy. Deyən, mağaranı çox bərk axtarırdım deyəsən. Ay da, hara gedirəm, ala. Məncə bu sondur, arkadaşlar.
Məncə bu çox gözəl bir sondur. Mənim ümidlərim kəsildi. Ona görə də prosta sürürəm yolla. Nə vaxt taparam, taparam. Tapmasam da oyunun içində qocalacam, bu qədər. Şəhərin içində mağara nə gəzir yəni? Bax, şəhərdə mağara harda? Yəni, şəhərdə mağara nə gəzsin? Niyə olsun şəhərdə mağara? Deyir, şəhərdə mağarayı bul. Amıq. İstihbarat timi bizi kaçak elektrik kullanmaları haqqında bilgiləndirmişdi. İşte burada... Bura? Nə istihbarat, nə vaxt bilgiləndirmişdi? Gəldim, təsadüfən tapdım mağaranı, prosto. Ya, maşınla girə bilərəm mağaraya? Təbii ki, yox. Şükürə, şükürə, şükür mağaranı tapdıq. Tapdıq, məni siz öldürməyəsiniz, siz məni saxlaya bilməzsiniz. Çünki 2 saatdır mağara axtarıram mən. Siz də sizin burada vecin nədir mənim burada sizin güllə atmağınız mənə? Nəhlət şeytana, 2 saat sonra. Lütfən, bizi öldürməyin. Nə öldürmə? Biri, satqınların biri 2 qat satqın çıxdı, satdı düzdanların yeri. Aha, deyir bir yuxarı mərtəbə çıx oradadır. Ay, mağaranın içinə bax, ya, kubik nəzadla tikiblər. Get, get, vaxtım yoxdur sənə. Hə, nə olub, nə olub, ha? Rəqs eləyirsən, milli rəqs. Yüzdanı buldun mu Hakan? Ha, iyi, şimdi bizə şifrəyi söylə. Şifre bir bilgisayarda. Durun, adresi verəcəm. Hain köpək. Ha, hain hainə hain deyir. Kör köra kör deməsi bağrı çatlayır. Tercih yaptım. Eğer verdiğin bilgi doğruysa kurtuldum. Mustafa hanı bu arada. Yani Mustafa'nın sesi var, özü yoktu. Verilen adrese git. Hansı adres verilip mənə? Mənim haberim yoktu axı. Verilen adreste mənim haberim yoktu. Mənə de deyin de. Deyən amıqlar, siz adres verdiniz ama mənə demə Zaxara getməliyəm. Buna nüvə silahıdır. Bu nə dala? Aa, so, adres çıxdı. Adres çıxdı, indi 2 kilometr yarım təxmini sürməliyəm maşını. Qəşəy, əla, möhtəşəm. Bilmiyorum, yol şebindimi, nədimi, maşını arada belə eləyir, bax. Məncə şebindəndir, bəzən iri şebind düşür. Deyir, kriptonun parolunu tap, deyən, kripton parolunu niyə tapaq ki, camatın özünə qaytaraq da kripto cüzdanını. Aha. Çubuş! Çubuş! Yox, çubuşu öldürüblər. Çubuş, ayda. Bu arada kimin çubuşudu bu? Ah! Pah! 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 Kişi qırıqları. Ah, mağaraya geri dön. Məzələnisiniz siz. Məzələ... Aa, Mustafa orada qalıb. Mustafa adamların yanında qalıb. Ay da, mən mağaranın yerini bilmirəm axı. Daha doğrusu unutdum da yəni hardadır. Bilsiniz ki, o qədər yorulmuşam ki, deyinməyə belə axotum yoxdur da. Yəni ki, nə qədər mənasız bir tapışırıqdır bu da. Yəni, getmişəm, gəlmişəm burada. Sən demə baskınıymış, pusku qurublar. Öldürdün, təzdə mağaraya bir də qaydıram. Ay da, mağaranın adresini qoymayıblar. Yolumu azdım yenə. Ayda, bu nə yaşa işdə. Mustafa burada qalıb dana. Evet Hakan. Burada olduğuna görə bizə biri yalan söylədikdə nə oluyor? Qəşəş. Qəşəş. Nə oluyor? Artıq ölülər. Lütfən nə olur beni öldürməyin. Sizə adresi söz veriyorum. Verəcəm. Nə olur öldürməyin. Adres bu. Buraya gidin. Nə baş verir? Oyun ya donur. Sen ne olacağını biliyorsun değil mi? Evet, evet. Oyun çok çiğdi. Çok, çok. Çok çiğdi oyun. Yani ne bileyim mi? Yine ben çmoyam. Yine Hakan çmodu. Hakan çmo get falan adrese. Hakan çmo get bu adrese. Növbəti dəfə də səhv olsa Mustafa sənin ananın adresini alacağım ben. 2.33 kilometr. Kəsə düşürük dağının. Ayda, düz köyün o bir tərəfidir. Kəsə düşmək alınmadı. Köy qoymur.
Mustafa da təzdən qayıdıb desə ki, gəl bu iza. Oyunu söndürəcəm. Bəh, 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 bəh. Vabşın, buradakı yıxılıb, yatıb, içib. Görürsünüz. Bunu öldürürük. Pas kodu götürürük, password yani parolu. Ha, Çmohakan, ha, evet Çmohakan, get kriptoları payla köylülere, sen axı çmosun, çmosun diye sen de paylayacaksın, dağıt, ha, paylamak dağıt demektir, ha, Hakan, çmosun diye sen de dağıtacaksın bu kripto cüzdanları, mükemmel, möhteşem, bəli, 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 mən bir de bu maşını buradan çıxartdım. Köylülərə kriptolarını dağıt. Ə, bu köylülər yine kriptovaluta ilə məşğul olur. Halal olsun. Al. Cüzdan adresi. Al, diget. Cüzdan adresini ona görə istəyirmiş, deyirmiş. Bu bir. Ha, burada bir dənə xiyar var. Bu iki. Buy. Çok sağ olun. Xalanın da kriptovalutası var imiş. Xalaya bax, özü də krasovka ilə. Xala varlı, xala da o boyda oğlunu xilas elədi. Çıxardı oradan bir... Onda bir bitcoin vermedi ki, həbət oğlumu xilas elədiz falan. Bir nə qız qaldı, hanı qız buralardaydı, qara saç bir dənə qız idi. Sağ olun. Sən də sağ ol. Amma patlamayı durdurun. Ayda! İnsanlar hainlerin binalarına cihidot yerleştirdiğini haber etti. Bir an önce gidip durdurmalıyız. Ayda, ay... maşına bax, məsafəyə bax, ay içinə pox. Aha, indi haranı partlatmaq istəyirlər, indi haraya hücum eləmək istəyirlər. Mən gəldim. Hakan gəldi, bombaları diffuz eləməyə. Patlamayı durdur. 100 metr, 150 metr, 90 metr. Bu getdi. Bu da sonuncu bomba. Pso. Komutanla konuş. Təbii ki, komutanla konuşmalıyam. O da çox sağ ol eləyəcək. CC, çox sağ ol Hakan. Yaxşı iş bacardın, iyi yola salacaq. Get. Bu görevdə mənə nə zavod sahibi nəsə hədiyə elədi, nə köylülər öz kriptovalutalarından, o boyda arvadın oğlunu xilas eləmişəm, çox sağ ol dedi. Pso, çox sağ olunla dolanmaq olmur, keçən bölümdə demişəm. Bunlar mən çox sağ olunla yedizdirir də. Gələn dəfə indi sizə hücum eləyəndə düşmanlar, mən də deyəcəm Allah qorusun. Pəh. Bu oyunda nəsə qırılır da, yəni axır ki bu oyunda nəsə qırıldı maşını vurandan sonra. O. Sən elədin onu Mustafa. Mustafa ilətdi orada maşın arxasında. Mən tank sürə bilmirəm, məni yandıran odur. Bax, tank var amma sürə bilmirsən. Tankı göstəriblər amma verməyiblər. Hə, komutan, mənə loxladılar bütün günü, loxluyurdular daha doğrusu. Uzun zamandır bu hainlerin başı bizə sorun çıxdı. Aha. İstihbarat servisimiz sonunda bu elebaşının nerede olduğunu tespit etti. Aha. Onu gidip öldürmelisiniz. Aha. Ama dikkatli olun. Adamları onu korumak için her şeyi yapacaktır. Aha. Canlı bombalar ve silahlı adamlar görürseniz şaşırmayın. Çok dikkatli olmalısınız. Yaxşı. Şanslar beyler. Ha, bu da dedi ki git mağaraya git. Ela. Möhteşem. Süper.